2660 ödənişli təhsil alan tələbə təhsil krediti əldə etmək üçün elektron qaydada müraciət edib. Hazırda onlardan bir qisminin təhsil kreditlərinin qarşılanması üçün işlər görülür. Təhsil Nazirinin müavini İdris İsayev bu barədə məlumat verib. Təhsil alan tələbələrimizin təqaüdləri orta hesabla 20% artırılmışdır. Onu qeyd edim ki, hər üç təhsil pilləsində 292 minə yaxın tələbə təhsil alır. Və bu tələbələrin təxminən 51,5% təqaüd əhatə olunur. Deməli, bu artımlar 2022-ci ilin yanvarın 1-dən sonra tətbiq ediləcəkdir. Təhsil tələbə kreditlərinin verilməsi təhsilin əlçatanlığının təmin edilməsinə öz müsbət təsirini göstərəcəkdir. 261 tələbə ilə bağlı məlumat, yəni hüquq tanınmışdır və onların məlumatları banka yönəldilmişdir. Dünən artıq ilk tələbəmiz üzrə kredit müqaviləsinin rəsmiləşməsi həyata keçirilmişdir.